Məşhur şahmatçı Harry Kasparov Rusiyada ekstremistler ve terrorçuların siyasına daxil edilib. APA'nın Moskva muxbiri haber verir ki, bu barədə Rosfin Monitoring'ın saytında məlumat yerleştirilib. Daha evvel Rusiya Federasiyasında xarici agent kimi tanınan Kasparov'un məhkəmə xarici agentler haqqında qanunu pozduğuna görə 4 ay ərzində 3-cü dəfə cərmələyib. 2023-cü ilin dekabrında Moskva Daxili İşlər Nazirliyi Kasparovun ve Azad Rusiya Forumunun həmtəsisçi Ivan Tütrinin əməllərində cinayet əməlləri aşkar edib. Belə ki, onlar Rusiya ordusuna karşı hərbi əməliyyatlarda Ukrayna tərəfində iştirak edən Rusiya ve Belarus vətəndaşları üçün vəsait toplamaq üçün hərraç keçiriblər. Onları 5 ilə qədər həbs cəzası gözləyir.